Rusiyanın Belqorod vilayətində Rus sərhədçilər Ukrayna tərəfindən hücuma məruz qalıb. Bu barədə Rusiyanın Shot Telegram kanalında məlumat yayılıb. Məlumata görə sərhədçilər 2 UAZ markalı avtomobili atəşə tutub. Onlardan birinə qrantamyot və atıcı silahdan atəş açılıb. Nəticədə bir sərhədçi ölüb, 3-ü yaralanıb. Digər avtomobilə pilotsuz uçan aparatdan mərmi atılıb. Ukrayna tərəfi məlumatı şərh etməyib. Qeyd edək ki, Belqorod vilayəti Ukraynanın Lugansk, Xarkov və Suma vilayətləri ilə sərhəddə yerləşir.